Bugün de bizim çok maraqlı qonağımız var. Söhbət şəhərin ən belə sözün hərfinin böyük mənasında olan kosmetoloq Xərqə xanımına gedir. Xərqə xanım, hər vaxtınız xeyir. Necəsiniz? Vəziyyət necədir? Sağ olun, çox sağ olun. İş gedir ağırlı başlı. Bəli, min şükür. Gəlirlər ki, düzəldəsiz olaraq. Bəli, bəli. Amma mən diqqətlə baxıram, belə mənə həqiqətən çox maraqlıdır. Xərqə xanım və müğənni Xatun xanım. Bu aranızda elə bir müəyyən oxşarlıqlar var. Mən düşmüşəm, bu nə müsibətdir, ay İlqar. Hə. Sənin xəbərin yoxdur, bir dənə biri peyda olub. Yenə də? Hə, gedir elə bir ki, mən girirəm toya, yaşı o proqrama. Dilə Xatun xanım bayaq gəlmişsiniz də, indi nə oldu gəldi, yenə gəldiniz. Qayıtdınız, bilmirəm, onu axtarıram mən. Kimdir o? Aa, bu kimdir? Bu özün mənə oxşadır, az mən səni göydə axtardım, yerdə tapdım. Amma bir sənə başıma ideya gəlib. Gələr, sizə gələr. Mən də maşallah bilirsən də. İşlər maşallah. Elə bir ki, üst-üstə düşür işlərim. Bir də göz, orada çağırlar, deyirəm, ay Allah. Elə eləyim ki, elə bir ondan gedim, faiz də verərəm də mən sənə. Diskimizi verirsiniz, geri qaylanma, qoxuyur. Diskimizi verir, deyirsən, canlı zat da öyrədərəm ona. Hə, də nə problem var ki, səhnədə dayanmaq, durmaq, təzim eləmək. Məşq eləyərik, nəyə görürsən, ay bacı? Həyatdır da, bala. Çörəkdir də. Ekmək aslanın ağzındadır. Neçə faizlə gedirsiniz ki? Mən ona verərəm də, 60% mənim, daim əsr xatunam, 40% verərəm ona. Stop. Nə stop? Sizi burada kim görüşdürdü? Yaxşı, sənə də verək faiz, mən belə eləyək. 33, 33, 33 və salam. 33. Getdik. Xeyr olsun, hər kəs salamlayırıq və qarşılayın. Şovumuzun aparıcısı İlqar Mikayloğlu. Artıq bir növ belə adətkarda olmuşam. Dərhal səhniyə girən kimi diqqətlə siftim, nə sənə baxıram. Sonra da kimi broşkaya baxıram. Niyə? Nə axtarsan? Ay, soğut, nəsə axtarıram. Nə axtarsan? Misal üçün, səndə düymələri axtarırdım bugündən. Məndə artıq düymə yoxdur, bugündən düymə yoxdur. Amma şalvarın cırıqları var. Var, hə, hə. Sən niyə hər zaman mən nəsə bir şey tutursan? Bundan tutum, onun artıq hər şey tutmuşum. Məndən neçə ildir məndən tutur onsuz da? Ondan daha nə tuta bilərəm? Sağlığından məndən nəsə tutur. Artıq iş o həddə gəlib çatıb ki, bizi bir-birimizə oxşadırlar. Bəli. Nədə bilmirəm. Nədə bilmirəm, aysa, o nədirsə... O necə olur, o kimdə oxşadır, o ya piyanda oxşadır. Fakt, həqiqətən var elə ki, bəs bir-birimizə oxşayırsınız. Çox sağ ol. Biraz daltonikli. Yox, daltonik də ola bilər olsun, problem deyil. Ya, ümumiyyətlə gözləri görmür. Həmin gündə də eynəyə çıxartdı, vəssalam. Vəziyyət ağırdır. Ya, hər şey mümkündür. Amma fakt niyə görə oxşadırlar? Saç düzümü qəti, yaş qəti, boy. Yeganə oxşar boy ola bilər. Yeganə. Başqa qətiyyən heç nə oxşamır. Amma mən şəxsən fəxr edirəm ki, mən sizi oxşatsın. Mən əslə qalsa özüm də sənə çox oxşamaq istəyədim, amma bilmirəm nə də. Amma bir dənə də şey vardır, yayda yaxşı bir zəqar alsa olun qar. Hə. Ola bilər nəsə oxşarlıq. Göz nöqtəyi nəzərindən mən sənə oxşamaq istəyərdim ki, gözlərin biraz görsün. Hə. Başqa bağışda da. Sözün açıq, heç mən də belə sənə yaxşı görmürəm, onu görə biraz. Mənə kim ola bilməz. Belə, elə ona görə oxşar məqamlardan söz düşmüşəm, oxşar məqamlar bu günlərim çox olacaq, düzünə qalsa. Amma misal üçün, bu günlərimdə bizim Vasif Səftərov da bizim rəssamımız, yer gəlmişək, İnstagramda onun çox maraqlı işləri var. O bu günlərim bizə iki şəkil çəkib... Hələ bir dənə şəkili çəkərdi, iki dənə çıxardardı onunla. Mən də əvvəlcə elə fikirləşdim ki, bəlkə elə eləyək, bir dənə şəkil çəkək, sonra qoyaq qısıraq kopiyada çıxardaq. O, Elə eləyib. 100% elə eləyib, Xose. Xose, 100% elə eləyib. Hə. Ən asan variantını eləyib, hə? Həqiq... Printerdən iki dənəsini çıxardım. Dəqiq, dəqiq, elə eləyib. Çünki bugün nəmin həqiqətən bizim qonaqlarımız bir-birinə çox oxşardır.
Və ola gələndə diqqətlə baxmaq lazımdır ki, olan o müəyyən elementlərini bəlkə sezə bilərsən, diqqətlə baxsan. Ümumilikdə baxanda görəcəksən ki, ağıllı başda oxşarlar. Və hop bu şəkimə gizlədim. Amma əslində İlqar sərf eləyir, bu oxşamaq sırf bu işdə sərf eləyir. Sizin işdə bəli, sərf eləyə bilər. Çünki daha çox pul qazanmaq olur. Sizin işdə sərf eləyə bilər. Sadəcə olaraq oxşarların müəyyən məqamları var ki, bu şəkildə kimi bir-birlərinə çox oxşayırlar. Aha, amma bir element onların misalın hardasa ayırır. Burada misal üçün şləpadır bir-birlərini ayıran. İki şəxs əslində oldu. Orada iki şəxs. Əslində qalsa burada bir şəxsdir. İki şəxsdir. Bir şəxsdir. İki şəxsdir. Bir şəxsdir. Böyülə mübahisə eləmə. Bəli, bir şəxsdir amma. Bir şəxsdir. Amma iki şəxsdir, ayrı-ayrı insanlardır. Yəni baxan bir. Kim səncə kimdir burdakı? Biri ciddi, biri çox ciddi adamdır. Biri də ki biraz yumorist adamdır. Ciddi adamı məsxərəyə qoyan adamdır. Hitlerdir, biri çağırır. Əslində qalsa burada bir adamdır. Biri şləpayla, bir şləpası. Bəli. Həqiqətən, burada bir adamın sadəcə birində şləp oynayanda o birisində şləp. Onlar ayrı-ayrı dövrlərdə yaşayırlar, İlqar. Xeyr. Necə xeyr? Mən böyünə spor eləmək olmaz. Sənin tarix müəllimin və heç də demirəm, üzünə baxım. Həqiqətən yeni adamdır. Mən çox istəyərdim ki, sənin tarix müəllimin üzünə baxım, başqa da heç də demirəm. Mən tarix müəllimin üzünü görsəydim, indi mən də yaxşı vəziyyətdə olardım. Bu sadəcə Çarlin Çaplin birində şləp oynayanda o birisində şləp. Dərsə girmədiyim üçün üzünü görmürəm. Hitlerin heç vaxtı beləcə şləpası olmayıb. Beləcələr. Nəysə, belə. Charlie Chaplin, tanış ol. Ya tanıyıram, Hitler də tanıyıram. Təbrik edirəm. Əhsən, sən getdin qabağa. Mən isə qonaqlarımızı dəvət eləmək istəyirəm studiyamıza gəlsinlər və onlarla bu günlərim çox maraqlı söhbətimiz olacaq. Söhbət kosmetoloq Xariqə xanımla və müğənni Xatun xanımla gedir. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Buyurun, zəhmət olmasa eləşin. Və Xosa, səndən dərhal bir xahişim olacaq. Bəli. Kimin xariqə, kimin xatun olduğunu dəqiqləşdirə bilərsən. Eynəksiz bilən zəhmət olmasa. İstəyirsən eynəklə, istəyirsən eynəksiz, fərq eləməz. Mən dəqiqləşdirə bilərəm. Xatun xanım, xariqə xanım. Sən səhər nəyimsən? Elədir də, xatun xanım, xariqə xanım. Alo, buradayım. Ha, səsindən tanıdım artıq. Xatun xanım və Xariqə xanım. Salamlayırıq biz də hər kəsi. Axşamımız xeyir olsun. Yenə doğma kanaldan hər kəsə gözəl istirahat arzu edirik. Çünki axşam hər kəs evə yorğun gəlir. Sizin verilişə baxa-baxa istəyirəm ki, dincəlsinlər. Çox sağ ol. Xariqə xanım, siz necəsiniz? Vəziyyət necədir? Sağ olun, çox sağ olun. Mən də sizin verilişinizdən istifadə edib izləyicilərimizə salamlayıram. Və həqiqətən də sizin verilişdən dəvət alanda yəni, çox baxımlı bir verilişdir, onu da qeyd eləmək istəyirəm. Yəni, dərin təşəkkürümü bildirmək istəyirəm ki, belə bir veriliş hazırlayırsınız, hamı yorğun gəlir, heç olmasa sizin verilişə baxıb biraz dincəlirlər. Nəzərə alsaq, gecə saatlarında bizim veriliş gedir, təsəvvürə ona baxmaq üçün yorğun gəlmirsənsə, kibrit çöpləri mütləq belə gözə qoymaq lazımdır ki, belə, aha, xeyrə qarşı başladı. Xeyrə qarşı başladı. Dözüm, sona qədər dözüm baxın. Baxırlar, razıyam sizlər. İşləriniz necə gedir? Sağ-şikiliyi, salamatçılığı. Şükür. Salamatçılıqdır. İlə neçə ton botoks və ya silikon istifadə edirsiniz? Olur. Özü də yox, mən klientlərə nəzərdə tuturam. Ton deməzdim, kilo olar. Botoksı deyək də misal üçün? Botoks kilo deyil, orada yedini içsadı, haradasa olur. Neçə vahid olur? Gel kilo ola bilər. Gel olur. Kilo ola bilər. Çünki elə şeylərdən biraz başım çıxmır. Botoks, yəni bir pasiyentə əgər 47 nitsa gedirsə, 40 vahid gedirsə, bəli, 40 vahid gedirsə, bu da il boyu ən az bir 400-500 pasiyent olur. Xosə, dərhal 400 vur, 16 min də bir sözlə, yoxsa 1600. 40-ı 40-a vur da, 40-ı 400-ə. 16 min. Ay, sən. Neysə uşaqlar. Salam göndərim. Belə belə. Riyaziyyət müəllimə salam. Amma belə çıxır ki, onda xanımların bir-birinə oxşaması birbaşa sizin əlinizin bəhrəsidir. Yox, mən deməzdim ki, botoksı edərkən xanımlar bir-birinə oxşayırlar. Sadəcə olaraq botoksla üzdə olan mimik qırışlar aradan qaldırılır. Yəni, bir növ gəncləşmə proqramı həyata keçirilir. Xosa, klientiniz olmuyor, müştəriniz olmuyor. Xeyr. Yəni, kişilər olur müştərilərimiz, kişilər. Bəli. Xatun xanım, sizdə nə var, yox, vəzi, belə sakit otur. Yox, hər şey yaxşıdır, hər şey gözəldir. Buradan demək istəyirəm ki, əslində xanımlar bir-birinə yenə də Xariqə xanım o haqda məlumat verdi. Amma doğrudan da bugün elə bir dövrdə yaşayırıq ki, məsələn, kimə sözümüzü oxşada bilərik də?
burnumuzu əməliyyat elətdirməklə, yəni belə kruplu əməliyyatlardan, sonra geldən. Amma botoksdan elə də ancaq qırışlar ortalıqdan Michael götürülür. Michael Jackson oxşadı bilərlər bir-birini özlərini. Michael Jackson'dan da. Burada plastik proseduralar lazımdır. Plastik, yəni ki, amma mən özüm də çox yaxşıyam. Bugün də Xariqa xanımla bir yerdə olmağımız valla mənim üçün dəyişik oldu. Niyə görə? Çünki mən hər zaman müğənnilərlə olur, aktrisalarla, aktorla falan. Bugün Xariqa xanımı görəndə, çünki bizi oxşadılar, çox oxşadılar. Xariqa xanımın mənlə bağlı çox şeylər var da, xatirələri var. Amma mən müştəri özdür Xariqa xanım. Mən indi qarışdıracağım, indi aləmi vuracağım bir-birinə. Müştəridir. Amma bugündən etibarən tam arxayın olacaq. Amma elə bir ki, mənim qardaşım stilist Balaş, onlar bir yerdə iş birliyi oldu. Mən oradan Xariqa xanımı tanıyıram. Yəni, necə deyim, çox əl işinə də görmüşəm. İlk dəfə mənə neçə il bundan qabaq, belə bir deyək də, mən çox arıqlamışdım, məni buralara dolğu. Burun kənarı, natural. Nə kənarı? Burun kənarı. Burun nasagubka deyilər, burun kənarı. Bu çox belə idi də. Bax, onları Xariqa xanıma minnətdaram ki, çox profesional şəkildə onları mənim üçün elədi, çox əl işindən razı qaldım və inan, əlləri qızıldı elə. Mənə marağım nədir? Bax, indi maşallah bir-birimizə həqiqətən baxıram, oxşar elementlər çox var. Bugün özəlliklə də biz bir-birimizə saç düzümləri, makyaj hamısı eynidir. Əziz tamaşaçılar, siz bizə baxın və geyim də mən bugün başqa geyim, amma Xariqa xanım gördüm qara. Belə Xariqa xanım özü də söylədi ki, ikimiz qara giyinək ki, oxşayaq da daha bir-birimizə və Balaşa burada minnətdarlığımı bildirəm. Bizi bax, Balaş düzəldi. Bəli, bəli, bəli. Mənə maraqlıdır, Balaş hər birimizə neçə saat vaxt sərf edir. Mən onu xüsusi vurğu ilə demək istəyirəm ki, buradan həqiqətən də Balaşa öz təşəkkürümü bildirirəm. Bizə çox effektli, sonuç çox qanı elədi bizi və çox az vaxt sərf edərək. Biz də bu nəticəni aldı. Yəni, mən oturmamışdan... Xariqa xanım çox səbirsiz xanımdır. Az mənim baxımından bəlkə də başqa vaxtdır. Qadın doktor nəzərindən bəlkə də az tamam başqa vaxtdır. Mənim üçün az 10 dəqiqədir maksimum. Yox, bizdə elə bir ki... Yox, digər stilist vizajistlərə müqayisədə Balaş həqiqətən də az vaxtda çox böyük nəticə əldə eləyir. Bəndə amma əsə qalısa bu dəqiqə elə bir şey var ki, onu Xariqa xanım bacarmır bir-birlərini oxşasalar da söhbət oxumaqdan gelir. Amma onu Xatun xanım bacarır. Bəlkə, sən oxuyasam mənim. Mən oxuyum, yaxşı. Buyurun.
Çok sağ olun. Buyurun. Musiqisi. Çok süper remix idi. Bəli, bəli. Musiqisi Şəfiqə Axundovaya aid. Sözləri Bəxtiyar Vahabzadə. Çok sevilen bir mahnı nədən oldu? Aranjmanı kim edib bunu? Aranjmanı eləyib Nurlan Hatəmoğlu eləyib. Və biz bunu müraciət elədik ki, İlqar. Müraciət elədik ki, qoy gənclər də, bax görsünüz, adım yadım. Keçen defa nesil adı? Rəhman. Rəhman koymuştum adı. Rəhman, ha, bu Rəhman o Həsən ağa. Rəhman, eşidirsən, ay Rəhman. Bəli, bəli. Dedi ki, o gənclər bizim gözəl o mahnını bilsinlər də. Həmin o gənclərdən biri artıq vuruldu o mahnıya. Çox sağ ol. Güman edirəm ki, sayənizdə, sayənizdə. Ha, bu qayacaq burada. Məncə də. DJ tapdığın şey. Sən ikinci misraya vuruldun orada, ürək yandı kabab oldu. Kabab məsələsi. Əsr məqamını gəlib orada, eşidim onu ilə mütləq deyim ki, məsələn ki, məqamda vuruldu. Yəni, mənim sualınız yoxsa, mən danışım. Yox, sualım yoxdur. Əslə qalısı var, sadəcə olaraq, mən o sualları hamısı istəyirəm bir-bir belə qaydası ilə düzü. Mən istəyirəm ki, Xəlil xanım, ona olunan o mənə oxşatmalardan darsın maraqlı epizodlar. Danışsın, çünki mənim xarikə xamadım, yəni suallarım var. Əmma reklamlardan sonra. Getdi. Nədən irəli gəlir, amma Roşka, bax mənə fikir verməmiş olmasa, reklam vaxtı adətən insan çalışır ki, müəyyən əyrəskiləri aradan qaldırsın televiziyada da, bu səhnə arxası məqamlar var da. Amma sən fikir vermişsən, reklam gedən kimi Rəhmanın bir işi var. O dərhal özünü çəkib İnstagrama qoymaq. Özünü çəkmək, televiziyadan çəkmək. Özünü sevir də, İlqar. Hə, bu olur. Niyə də sevməyim ki? İşin dol, mən heç nə demirəm, sev. Axırı baxlar belə, Rəhman. Əvvəlcə belə deyil. Son zamanlar hətta çox maraqlı statusları da olur, feyzdəki o barədə ümumiyyətlə mən danışmıram. Kompleksi statuslar. Amma Xarqa xam, mənə maraqlı məqamlar maraqlıdır. Söhbət sizin işinizlə bağlı, mən biləyəm, çox maraqlı adamlar ora gəlir. Düzdür, mən heç birinin adını istəmirəm. Bu aydın məsələ ki, bu etik qayda qanun var, peşəkar məqamlar var ki, bəli, məxfili qoruyuram. Mənə maraqlı deyil. Amma bilirəm ki, qeyri-adi adamlar gəlir ora. Bəli, elə müraciətlərimiz olur ki, həqiqətən də bu müraciətlər illər keçsə də bizim yadımızda qalır. Hətta bunu gələn yeni pasiyentlərimizə də bu misal çəkilir. Yəni, ya bir narazılıq, ya evdə kimsə qoymazsa, ya qoyarsa, ya bilinməsin. Ümumiyyətlə, mən onu qeyd eləmək istəyirəm ki, ancaq bu qayda qanun deyim ki, Azərbaycan xanımlarına aiddir ki, işsiz, ağrısız proseduralar. Həcim, işsiz və ağrısız işləyirlər tüm proseduraları. Bu boyda olma, yudan olsa belə olmalıdır, amma nə izi qalmalıdır, nə ağrısı olmalıdır, nə də bilinməməlidir. Aha, amma həcim istəyirlər. Hə, belə bir şey, bizim bir il yarım olar bundan əvvəl çox maraqlı bir pasiyentimiz var idi ki, bu xanım 45-50 yaş arasında olan bir xanım idi. Yaxşı. Bu xanımı, bəli, bizim yanımıza qızının əri. Qaynanası, kürəkəni. Və qızının əri gətirmişdir. Kürəkəni, bəli. Mən də çarşıram elə şeylərdə. Bəli, yəni burada təkidlə, yəni proseduranı eləyirik. Hər 5 dəqiqədən bir qızının əri yaxınlaşır. Deməli, bəzi mikroskopik nüanslar vardır ki, o nüanslara toxunur. Burası belə olmalıdır, bu belə olmalıdır. Stop, kürəkən, qaynanasının. Üzərində kosmetik olmuşa əməliyyət getdiyi bir məqamda özü salır içəri ki, filan şey beləyini zəhmət olmasa ki, kürəkə, qaynananıya. Qaynana da bəzən harbası. Belə xoşbəxtçilik var da yer üzündə də. Olur da. Belə. Və mən bilirəm ki, siz Xatun xanımdan çox səhv dəyişi salıblar. Bəli, bir neçə tədbirlər olub ki, biz Xatun xanımdan orada eyni olmuşuq. Yəni, mən əvvələr Xatun xanımı tanıyırdım, səmimi münasibətimiz olmasa da. Yəni, bir müğənni kimi çox sevirdim, çox mahnılarını dinləyirdim. Belə səmimi münasibətimiz yox idi. Bir neçə tədbirlər var idi ki, yaxınlaşdılar mənə ki, o kiçik disk. Mini diskim buradadır. Mini diski bizi verin. Mən də başa düşmədim bunlar nə istəyirlər. Sonra başqa bir tədbirdə, yəni tanınmış bir... Ədalət Şükürov. Bəli, yaxınlaşdı ki,
son uğurlarımızı dəstəkləyirəm. Çox belə. Mən siz baxdınız, əla adam. Yəni, mən və Ədalət Şükürovla bizim uğurumuzda heç bir... Xəttlər kəsişmir də heç cürə. Ondan sonra gördüm ki, sonra bir başqa toy idi. Biz bir toydaydıq. Biz orada yaxınlaşıb mənə şəkil çəkdirmişik. İkimiz də giymişik, onda mənim də saçım sarı idi da. Bəli, bəli. Gəlirlər ki, siz bacısınız, siz əkisiniz. Ay Allah, necə, hətta bundan qabaq ki, burnumda, elə bir ki, bir daha oxşuyur, hə, rəhmət deyil burnumda. O burunla da elə bir ki, indi biraz məndə dəyişildi, amma onda elə bir ki, eyni idi, əkiz kimi də. Şəkil çəkdirirlər, yaxınlaşır. Və bir gün salondaydım, elə... Biz orada gəldilər ki, Xariqə xanım, siz mənim üzümə bir dənə baxın, mənə deyir. Siz də baxdınız. Yox, bir dənə xanım da, belə məqayət ki, mənim üzümdə nə qüsur görürsünüz də, siz yaxşı kosmetoloqdur, belə baxıram, deyirəm ki, mən bu kosmetoloq deyiləm, mən Xariqə xanım mən deyiləm. Axırıcan tutun da bu zarafatı cəmaat belə eləyirsə də, siz bax, ağlı belə bax, günah, dinə, filan şey, filan şey. Götürün bir dənə kəlbətini, bu dağı düzəldərəm sifətini. Nə problem, tutun zarafatı axırı ecanda. Nə qədər yerlər olub ki, bizi belə oxşadıblar və sağ olsun Zülfə xanım da bizi doğrudan da oxşadıb və bugün biz... Xariqə xanımı Ədalət Şükürov yaxınlaşıb ki, uğurlarınızı söyləyib, bəli, istəyirsiniz, sizinlə bir dənə mahnı yazdırım, gəli elə deyəkdiniz onu. Tutun axırı, bu dəqiqə, heç nərə, mən sizə bunların hamısını başa salaram. Deməli belə, bizim... Çox-çox maraqlı bir oyun əslinə qalsa, yox, hələ ki, bunları qoyuram bir kənara, bu finaldadır, bu sondadır. Bir başqa bir oyunumuz var. Hər halda hər ikiniz xaricdə çox olmuşsunuz. Şübhə belə də çalışırıq ki, vaxt tapanda, imkan tapanda, ayda yadıma düşdüyü o telli xam sözdə belə gülür deyə belə. Yox, telli xam hələ min şükür. Hələ o nədir ki, telli xam güləndə heç. Başqa bir oyundur. Balqariyada bizdə adətən hə budur. Yox belədir. Balqariyada, Balqaristanda tamam başqa cürədir. Orada hə budur, yox budur. Hə budur, yox budur. Yadınızda saxlayın. İndi oyunumuzun əsas şərti odur. Mən çox sadə suallar verəcəm. Bir-bir, təbii ki, hər birinizə. Və həmin o sualın hə yox cavabını həm sözdən, həm də baş hərəkəti ilə vermək lazımdır. Necə baş hərəkətinə əl ilə? Bax, deyirəm ki, qatıq misal üçün ağdır. Hə. Hə. Deyirəm ki, Xosey Ağapba oğlandır. Yox. Aydındır. Aydındır. Deməli, onda elə sizdən də başlayırıq, aydındırsa. Amma mən çox tez deyəcəm sualı və çox tez cavab vermək lazımdır. Çox sadə suallardır. Mikrofonu yaxın tutun, zəhmət olmasa. Hazırsınız? Getdi. Sutkada 25 saat var. Yox. Yox. Yox deyil. Demək lazımdır da. Demək də lazımdır. Hə, va belə, hə. Hə, yoxdur, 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 yoxdur. Belə eləməliyəm, hə. Bu belə, vəziyyət ağır olacaq. Deməli belə, Xariqə xanım, benzin suda yanır. Sözlə də hərəkətlə. Yanmır. Hə, yox, hə, yox. Benzin suda yanır. Yox. Çətinliyinə, amma ayrı nə olur? Getdi. Santa Claus'un yanında qar qız var. Hə, hə, hə. Yox, labora kəməz. Yoxdur, var mı Santa Claus'un? Yox, o Şaxta babadır. Şaxta babanın yanında. Şaxta baba, Santa Claus. Santa Claus'un yanında, mən görmüşəm. Heç nə yoxdur. Santa Claus marallarla gəzir. Mən başı Santa Claus saymıram. Mənimki də Şaxta babadır. Ona görə də yanında qara qızı. Santa Claus'un. Getdi. Santa Claus'un. Növbəti. Santa Claus. Ay Allah, bu nə çəkçiniz mən? Növbəti sualı sizə vermək istəyəm indi. Pərli təyyarə olur. Pər budur. Propellerdə yəni. Tez, tez, tez. Hə. Hə, olur. Hə, nə? Hə. Pərli təyyarə olur. Hə. Yalnız hə yox diyor. Yalnız hə və yoxdur. Başqa heç nə yoxdur orada. Çərşənbə axşamı ikinci gündür. Hə. Hə, hə. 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 Dərhal, dərhal o demək lazımdır. Deyə bilmir ya. Futbol İtaliyada yaranıb. Dərhal.
yaranı? Yox. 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 Bilmirəm də. Hə, yox, yox, yox. Mən kömək edərəm. Yox, amma yox necə deyəcəksiniz? Yox. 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 Mhm. Yaxşı. Tutdu. Normal. Balıqlar suda yaşayır. Hə. Ha. Hadi mənə bax. Ha. Yox, diqqətlə fikirləşir ki, hə, hə hansı ögə bu? İnək sütü. İnformasiya sökür bu dağa orada. Düz eləyirəm də hə. Dəvədən böyük fil var. Hə, var. Hə, var. Normal. Bu belə çox çox ciddi oyun gedir. Xosef fikir həddən artıq ciddi gedir. Elə bir intellektual oyun gedir. Bu oyunun dünya çempionatının finalına hazırlaşırlar hər ikisi. Ölürəm burada mən məxəbə. Hə, növbəti. Növbəti. Günəş şərqdən çıxır. Tez, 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 tez. Tez. Hə. Tez. Yox. Elə olurdu. Düzdür. Əsas yox, əsas o başı yerlənməsində deyə problem. Başqa orada heç bir problem yoxdur. Yox. Deməli belə. Axırıncı sualdır. Şükür. Xəzər dənizi barəsində mən sual verməyəcəm. Çünki mən o sualı versəm aləm bir-birinə dəyə bilər. Mən o sualı sizə başqa gün verim. Xəzərin ən böyük dərinliyi 1025 metrədir. Əsr qalsa hədir. İndi nəşə deyəcəksiniz onu? Hə. Hə. Və əslində qalsa bu oyunun qalibi və çempionu kimi qarşıda yenə Rio de Janeiro olimpiyadası sizi göndərəcək. Mütləq. Lisensiya qazandı. Yaxşı oynadı. Utduz da hamımız utduz. Utduq hamısını. Yox, hamısını utmadı, amma hər halda belə yaxşı idi, bizdən pis olanlar da var. Sizi, hə, dəhşətliləri var. Dəhşətliləri. Hətta onların da adları mən deməyəcəm. Hə? Ora getmişik, başqa yer olsun. Rio de Janeiro-da olmuşsunuz. Bəli. Karnaval vaxtı. Bəli. Danışmıram. Maldiv adalarına gedir. Mən xatun xanımla danışacağım. Oralar. Ha? Doğrudan necə məqamdır? Oh, qadın nöqtəyi nəzərində yaxşı karnaval vaxtı Rio de Janeiro-da olmaq nə deməkdir? Mən maraqlıdır. Bax, bugün mən hansısa bir məclisə gedirəm, hansısa bir şov proqrama gedirəm. Görürəm ki, xanımlarımız son dərəcə özlərinə baxımlı, geyimləri çox müasir. Və görürəm ki, doğrudan da bizdə çox belə xanımlar artıq özlərinə diqqət eləyirlər. Və mən inanın Allah ki, bir xanım olaraq çox sevinirəm. Və onlara mikrofonla da səslənirəm ki, bax, siz super görsənsiniz. Yəni, mən ucada dayanıram səhnədə və onları görürəm. Görürəm, doğrudan da elə gözəl xanımlarımız var. Məncə, bayaq da biz elə Xariqa xanımla söhbət edirdik. Məncə, kifir qadın yoxdur, özünə baxmayan. Baxımsız xanımlar var, o tək geyimlə filanla deyil, istər intellektual səviyyəsi ilə, istər zövqü ilə, istər bugünkü cəmiyyətdəki olan mövqe ilə, elə bax, o da baxımlılığın bir əlamətdir. Amma mən bilirəm ki, bir hadisəni də eşitmişdim sizi ilə bağlı olub, mənə çox maraqlı gəlir, o doğrudandır. Mən bilirəm ki, o müəyyən avadanlıqlar var da ki, onların çəkisi çox ağırdır. Bəli, yəni bu hadisədə məni tanıyanlar arasında çox məşhur bir fraqmentdir. Bir pasiyent zəng elədi ki, mən mütləq Xariqa xanımın özünlə danışmaq istəyirik. Mənim köməkçim telefonda zəng eləyən xanıma bildirir ki, yəni problemlər bizi onsuz da Xariqa xanım telefonda görməyəcək, siz yaxınlaşın. Yox, belə çox tərəddüd edib ki, Xariqa xanımın özünlə danışmaq istəyirəm. Telefonu götürdüm, bəli buyurun xanım, eşidirəm sizi. Xanım, mən siz filan proseduranı hansı qiyməti eləyirsiniz? Biz də qiymətini dedik. Həmin o qiyməti 3 qat, 5 qat artığına verirəm. Siz o cihazınızı görürsünüz. Yox, siz gəlin o proseduranı mənə evimdə eləyin. Deyirəm ki, xanım, o proseduranı evdə eləmək mümkün deyil. Bu cihazla həyata keçirilən bir proseduradır. Xanım, siz nəyə görə belə narahatsınız? Pul azdırsa, deyin, artıraq. Şoferi göndərəcəm, gəlsin aparatı 9-cu mərtəbədə qaldıracaq. Sizin nə işiniz qalıbdır? Yəni, aparatı doğru aparmaq üçün həqiqətən də bu aparatın ustanovqası, yəni 3 gün elə onun ustanovqasına bir vaxt gedən bir... Həftənin birinci gün gözü gələb, 4-cü gün başlayaraq. 2-ci gün, yəni, prosedur həyata keçiriləcək. Bizim belə pasiyentlərimiz də var. Elə maşallı müştərilər də olub. Ən əsaslar odur ki, özlərinə baxırlar. Deməli belə,
Vahidin örgəndi, yox Vahid, hə də örgəndi təqribən 16-17. Nəysə, bunların hamısı örgəndi. Söhbət kostologiyada gəlir ki, neçə kilo lazım olur sizə. Mənə çox maraq gəlir. Məhz ona görə deyirsiniz ki, Azərbaycan xanımları özlərinə çox baxırlar. Razıyam. Baxırlar. Qoy baxsınlar. Mən işlədim də. Sadəcə dərd o evli kişilərin halı. Bu əslində qalsa qadınlar özə baxmamalıdır axı. Vallahi indi kişilər də özlərinə baxırlar. Mən bir iki müğənni tanıyıram ki, yəni onlar da botoksdan istifadə edirlər. Mənim gözüm qabağında olanlar da olub. Geldən də istifadə edirlər. Bax vallahi mən sizə yalan demirəm. İnanıram. Amma mən onu pis məna ilə demirəm. Yəni ki, açıqlaya bilərsiniz adlarını. Yox, lazım deyil. Elə bir ki, bax burada qırışlar çox olanda oranı bax açdırmaq üçün. Sonra bu qaşın ortasıdır. Alında da kişilərdə daha çox dərin qırışlar olur da. Və o xanımın məsəl üçün xanıma məsəl üçün 100 manat civarında eləyirsə, 100-200 manat. Məsəl üçün ona o qədər çox gedir ki, botoksda. Haradasa gəlir çıxır bir 400-500-ə çıxır. Əhsən. Doğrudan mən şahid olmuşam və hətta onlarda yaşa dolduqda kompleks yaranır ki, onların dodaqları büzüşür. Belə büzüşür, belə. Hə. Belə olur. Hə. Büzüşəndə onlar gel vurdurdurlar və sonra başlayırlar xanımlara paxıllıq eləməyə. Xarqa xanım, bir sual, olur elə şey? Dip not bıraktım buradan, dip not. Ümumiyyətlə, baxımlı kişiləri mən, yəni burada... Bizim ümumiyyətlə Azərbaycan kişilərində belə bir psixologiya var ki, kişilər ancaq dəlləyə gedib, bərbərə gedib saçını kəstirə bilərlər. Bir kostyum giyinib və salam, bu baxımlı kişi obrazı. Amma bu elə deyil. Məsəl üçün cilt baxımları var ki, dəriyə qulluq var. Anti-age proqram, yəni dəridə vaxtından əvvəl qocalma dayandırılmalıdır. Sonra manikür olsun, pedikür olsun. Normaldır, hə? Mən onlara normaldır. Bizim manikürümüz budur, hə? Bizdə bəli, bizdə kosmetolog da manikür da bunlar da. Vəssalam. Ay, çox infeksiyalı bir şeydir. Xarş. Biz geridə qaldıq. Xarş. Biz geridə qaldıq. Nəysə. Köynə kişilərdənsiniz. Köynə kişilərdən. Keçək, yox, əsələn, köynə kişilərdən ümumiyyətlə xəncərlə düzəldirdilər dırnaqlarını. Biz hələ bir iş gündür belə düzəldirik. Nəysə, keçək yəndə reklamlara, amma reklama keçməmişdə qabaq diqqət nəzərinizə çatdırmaq istəyirəm ki, söhbət tək asan xidmətdən getmir. Eyni zamanda bir sıra belə adı dillər əzbəri olan elektro məhsulları marketlərində ATV Plus'un CI modul və tünerləri var və bu nöqtəyə nəzərdən mən sizə görərdim ki, elə oradan gedib CI modul və tünerləri alasın. Səbəb çox sadədir. Ayda cəmi 10 manat ödəməklə bütün problemlər öz həllini tapmış olur. 100-dən artıq telekanal, 18-i HD, 12-si də yerli. Bundan artıq ne istəyirsən? Heç nə. Getdik. Show me how you move it. Go ahead, put your back into it. Do your thing like it ain't nothing to it. Shake, shake that ass, girl. Dərhal keçirəm şəkillərə. Mən deyə bilmərəm burada kim kimdir. Ona görə də özünüz üçün müəyyənləşdirin. Müəyyənləşdirin burada kim kimdir. Əslində qalsa mənim özümə maraqlıdır. Kimin kimi olduğunu siz özünüz müəyyənləşdirməlisiniz. Tapa bilmədiniz. Eyb yox. Problem yoxdur. Bu bizə oxşamır axı. Bu rəssamın gördüyü bir formadır. Bu mənə döyür axı. Ay, İndi özünüz oxşadarsınız. Problem döyür. Nə edirsiniz? Təsəvvür edin ki, Xariqə xanım sizin əlbizdəki Xatun xanımdır. Və Xatun xanım təsəvvür edin ki, sizin əlbizdəki Xariqə xanımdır. Aha. Mən suallar verəcəm. Tələsməyin. Bu dəqiqə oxşadacaq. Mən suallar verəcəm. Və həmin suallara düz cavab tapdınız, problem yoxdur. Yox, kimsə səhv cavab tapdısa, digər şəxs onun şəklində müəyyən ştrixlər əlavə eləmək imkanına malikdir. Göz, qaş, xal, qaşların birləşdirilməsi, qulaqların şəlpi olması, dodaqların böyüməsi, burnun böyüməsi və s. buynuz, bığ, saqqal, nə istəsiniz çəkə bilərsiniz. Sonra deyərsiniz ki, mənim dövdü sənə. Neyini yəndə bəs, neyini? Mən deyirəm, mən sual verirəm. Misal üçün, Xariqə xanıma sual verirəm. Xariqə xanım səhv cavab verirsə, siz orada bir ştrix əlavə edə bilərsiniz. Xariqə xanım. Yaxşı, hə, burax. Belə, Xariqə xanım, sizdən başlayıq onda. İlk sualım. Darçının qoxusu yaddaşa ziyandır. Hə, ya yox? Yox. Yox. Ziyan deyil. Ziyan deyil. Deməli, hə. Darçının qoxusu yaddaşa ziyandır. Əslində, ziyan deyil. Xeyirlidir.
Mənim. Əla. Düz cavab tapdınız, heç bir ştrix əlavə olunmur. Xatun xanım, diqqətlə qulaq asın sualam. Avstraliyada Speed Kill, sürət öldürür adlı şəhər var. Yoxdur. Yoxdur. Yoxdur, yalandır bu. Yoxdur. Buyurun. O şəkildə istədiniz bir ştrixi qoya bilərsiniz indi. Mən hətta deyə bilərəm ki, bu dağın əştik olacaq, dodaqları pomad edəcəklər. Hə? Bilirəm də bu. Klasika. Başqa ürəyin nəsi bu? Belə dəqiqliklə lazımdır, hələ belə bir bacı qızartdınız. Aa, bu yeni pomada çəkmək növüdür, yalnız küclərdə olur, ortada olur. Yeri gəlmişək, yaxşı variantdır ya, hə, Xosey? Xosey, dünyaya abi, bir dənə Xosey göstərim də zəhmət olmasa. Mənə çox maraqlıdır ki, Xosey orada nə edir? İstirahat edir. İstirahat edir Xosey orada, problemdir, qoy eləsin. Deməli, bu belə. Getdi. Xəlqər xanım, sizə bir sual. Meduzaların ürəyi olmur. Olmur. Yox. Yox. Ürəyi olmur meduza. Bəli, olmur. Səhvdir, onların beyni olmur, ürəyi var. Buyurun, zəhmət olmasa bir dənə ştrix əlavə eləyin oraya, Xəlqər xanım. Bəli. Niyə görə qırmızı göy rənglənmə, ora çox gözəl bir böyük xal qoyardım. Əlmə düşəcəksin. Deyir, əlmə düşəcəksin, tələsmə. Mən layını çəkdim. Göy liner. Bu, bunun adı nədir? Tip liner. Göy liner. Göy liner. Balaş mənim stilist qardaşım olduğuna görə bilirəm. Deyəsən bu şəkilləri özünüz nə aparmaq istəyirsiniz? Yəni belə gözəl düzəldirsin. Mən sizə şəkillər göstərdim. Əslində bu şəkillər bizim şəkillərdir. Bəli, əslində qalsa bu Vasif Səftərov rəssam var. Amma oxşadmıyım bizi. Oxşadıb, yox, niyə? Yox, belə... Şəkildən çəkib də, internetdən... Burnumu da əməliyyat eləmişəm, görünə günə qoyursam. Növbəti o şəkil, layıdır. Yaxşı, bunun əslində hansımızdır, hansımız? Mən ona görə şəkilləri sevədim ki, özünüz müəyyənləşdirin, kim kim? Mən əslində buyam. Növbəti sual. Mən də valla bunu masiyamışım. Dünyada ən uzun serial 8 il çəkib. Santa Barbara. Yox, soruşuram, hə ya yox? Yox, çox olubdur. Çox olub. Bəli. Düzdür, 72 il çəkib əslə qalsa, heç nə çəkmirsiniz, hər şey qaydasındadır. Daha doğrusu, Xayqa xanım çəkə bilər. Xayqa xanım, sizə bir sual. Xatun xanım. Getdi, error getdi məndə, vəssalam. Termometri Galileo Galilei kəşf eləyib. Hər ya yox, fərqlənməz. Yox. Yox, buyurun bir dənə uğraşdırıq, zəhmət olmasa, istəyilən bir ştrixi qoya bilərsiniz. Eləyib, hə? Hə, eləyib, əslə qalsa. Hələ o azmış kimi bəzi şeyləri də eləyib, daha onları deməyəcəm burada, yaxşı döyür. Mən də gedim də. Sözün üstündə deyəməyib. Vaxtı ikən qəlləyib. Yox, yaxşıdır, niyə? Bir dənə xal qəşək, burdun yanında. Hə, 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 bir dənə xal, qəşək bir dənə xal, belə yağlı. Əla, fantastika, 30-cu il. Şəkili pozmaq istəmirəm əslində. Pozmuyun, yox, qoyun qalın. Sonra, Xayqa xanım, sual sizədir. Manhattan adasını Amerikalılar hindulardan 20 milyon dollara almışdılar vaxtı ikən. Yox. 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 Düz deyirsiniz. Cəmi 24 dollara almışdılar o dövrdə. Getdi. Xatun xanım, sizə də sual. Buyurun. Amerikalılar statistikaya görə il ərzində 18 milyard hot dog yiyir. Amerikalılar. Düzdür. Hə. Hə? Hə. Şəkillər salamat qalır hələ ki. Yiyirlər də onları. Yiyirlər, hə? Yeməkləri var ki, bizi kimi zəngin mətbəxləri var onların. Çox, həddən artıq. Ya bizdə hər şey gözəldir, yeməklərimiz. İllahdakı, yaxşı, o da demirəm. Növbəti sual sizə, Xayqa xanım. Fillər başı üstündə diyana bilir. Bilmir. Bilmir. Fil dayana bilməz. Dayana bilməz. Diyana bilir əslində qalsa, buyurun flomastirlərdən biri, bəli, diyana bilir. Bir dənə qəşəng bir ştrix. Fil necə dayana bilər o boyda çəkilmə? Fil kimi. Diyanır. Onun çəkisi nə qədər ağırsa, başı da bir o qədər böyükdür. O nə idi? Mənə başa salınca bilir. Ona olan şeydir elə. Xayqa xanım, siz bilərsiniz. Aksesuar. Bu aksesuar, doğrudan, aha, qəşək, yaxşı. Deməli belə, Xatun xanım, sualı verirəm. Sonra deməyim ki, getdi saçının altında, ev yox. Hə, ondan da. Yaxşı. Kim var ya burada mən? Hə, yarandı, əhsən, əhsən ötdə var. Deməli belə, sizə bir sual, Xatun xanım. Ridley Scott ən yaxşı rejissör nominasiyasında Oscar qalibi olub. Hə ya yox? Olub.
Bəli, olub. Gladiator filminə görə razıyam. Və sizə yenə kino sayəsində bir sual vermək istəyirəm. Titanic filminin bəstəkarı Ennio Morricone idi. Hə ya yox? Xeyr. Xeyr, əla. James Horner. Ennio deyil də, Ennio Morricone deyil. Tanıyıram. İndi gəlir musiqiyə. Kinona yavaş-yavaş keçirik musiqiyə. Xatun xanım. Aha. Rapper Tupac 2001-ci ildə öldürülüb. Aha. Hə ya yox? Yox. 2001-ci ildə yox. Bilirlər hamısını. Və sonuncu sual. Mən Tupaca əməlli başlı qulaq asırdınız. Bəli, mən rapi çox sevmişəm. İtimaf illahdır ki, aydın məsələdir. Və sonuncu sual isə, Xarqa xanım. Amerikada, hazıra şu şəkil çəkəcəksin. Amerikada təltif etmə sistemində ən yüksək mükafat ordendir. Hə ya yox? Xeyr. Şəkillər qoyun qalsın sizə, şəkilləriniz halal xoşunuz olsun. Xalı çəkməz. Problem yoxdur. Bəli, hər şey qaydasında. Heç biri biz oxşamır. Ən sensuralı şəkillər oldu bunlar. Nələri şəkillər oldu bunlar. Buna qədər elə şəkillər var idi ki, onları ümumiyyətlə burada efirdə göstərmək çox çətindir. Bana belə. Qardaşıdır. Əslində qalsa, mən nəyə fikirləşirdim ki, sonuncu sualı bilməyəcəklər, amma əslində, həqiqətən də Amerikada orden yoxdur. Bəli. Ancaq medallardır orada. Biz çox savadlıyıq, valla. Bax, inanıram. Yox, doğrudan, mən buradan həqiqətən. Elə suallar var idi ki, biləm ki, Xarqa xanım ali təhsilli həkimdir, informasiya var. Siz də ki... Mən ümumiyyətlə, belə verilişlərdə nə olubsa ya, yəni ki, şükür Allaha, indi məktəb bitirmişik, sonra ali məktəb bitirmişik, yəni mütləq... Hər ikinizin ali təhsili maşallah var. Gördün, Xose? Bəli. Xatun xanım da səfərəmizə idman versiyyəti bitirmişsiniz. Xeyr. Yox, idman incəsənət. İncəsənət. Bəli. İdman incəsənət. Yaxşı, Mürsəl, mən... Amma idmana da istəyərdim gedim. Gedin də. Gedirəm, idman, mən idmana nifrət eləyirəm, nə barədə? Oy. Aerobika falan yoxdur, müəllim dayanır başının üstündə, o qədər yorublar məni. Ən gözəl idman, üzmək, məsələn, kalorilərə mən fikir vermişəm də, ən çox kalori gedir, bilirsiniz arada? Pləkanı ki, qalxırsan, məsəl üçün, 9-cu mərtəbədə olmursan, 9 dənə pləkanı qalxmazsan. Pləkan qalxanda, sonra yürüyüş. Aha, qaçmaq. İnanın Allaha ki, bir saat belə harasa tələsir kimi, qaçmaq yoxa, tələsir kimi gedmək. Yermək. Gəlirsən səhər tərəzinin üstünə çıxırsan, görürsən 800 qram sənin bədənindən getdi. Yeri gəlmişək, Xarqa xanım mənim şovbiznes ayını rastlaşdığım yeganə, Xarqa xanım, Xatun xanım, üzr istəyirəm, Xatun xanım yeganə şovbiznes aləmində gördüyüm şəxsdir ki, idmandan zəhləsi gelir. Şov biznesi hamısı idman zallarında. Yox, biz necə zəhləm gedir. Bax, istəyirəm məni öz, gedim idman zalına da, mən özüm orada nə istəyirəm, onu eləyim. Təmməl edin. Yoxsa gəlir, məlim, qoyur bir dəfə, nədir oğlanın adı? Kamil. Kamil. Getdim elə, getdim ora, götürdü, qoydu elə bir dağa dırmaşdırır məni. Belə, özü keçirəm orada belə, xatun, diyan. Getmədim, da, hirslənim, üstümə qışqırırdı. Üzümə ağ olurdu mənim. Üzümə ağ olurdu, deyir mənim. İndi görüm başlayın. Daha getmədim, inan ki, özü belli, xatun, nə 500 kalori, nə bilim, 1000 kalori. Gördüm, bu mənim burada meydimi çıxardacaq. Dedim, ay bala, mən çıxıb gedirəm evdə, o şey yaxşıdır elə, bulvar, o baş sənin, bu baş sənin. Ən yaxşı oldu. Mən minnətdarım bugün gəldiyimizə görə. Allah can sağlığı versin hər iki üzrə. Çox öz sənətinin həqiqətən bilikləri bu günlərin buradaydı və ona görə də həm maraqlı söhbət eləmə, həm informasiyanı topladıq, həm də ki. Sizə də uğurlar arzu edirik İlqar müəllim. Allah can sağlığı versin. Həm səhnədə duruşunuz, həm centilmenliyiniz, xanımlara yanaşmağınız doğrudan da öz imzanızı atmışsınız. Alqışlara layiq bir şeydir. Tərifləməyin ki, oruyar. Bugün vaxşı, mən sizi italyanlara bənzətdim. Saçıma görə. Bəli. Mənim saçımdan da sulduz usta işləyir. Nəhayət ki, o mənim o... Nədə o? Çox sizə yaraşır, İlqar müəllim. Onun adı tərzi. Tərzi, hə. Hə, çox yaraşır və çox dəyişik görsənsiniz. Hətta elə bildim ki, mən xarici bir verilişdəyəm. Aparıcı gələk bura. Gördün, Xose. İtalyalı aparıcı, Kubalı həmkar. O beləcədə. Həqiqətə ki, Elvin... Yox, Həsən, ağa. Tapdıq. Tapdıq. Rəhman tapdıq. Rəhmanla tapdığa da öz minnətdarımdır. Çox sağ ol, Rəhmanla tapdıq sən minnətdarımdır. Xariqa xanıma da çox sağ ol ki, bir verilişdə olduq. Və bütün xanımları dəvət edirik Xariqa xanımın yanına ki, gözəlləşsinlər. İnşallah.
İnşallah. Belə, kostyum, paltar, dəst, xət, libas və s. və l. Bütün bunların hamısına görə Azadlıq Prospekti 125-də yerləşən Kübar Butik salonuna xüsusi minnətdarlığımı bildirirəm ki, hər dəfə çox maraqlı belə kostyumlar təqdim edirlər və o ki, qaldı həqiqətən də saç düzümünə görə Sunduz usta. Bəli. 8-ci mikrofonunda. O da daha bir işinin peşəkarıdır. Efendim, studiyasında özü peşəkar, işinin peşəkarıdır daha doğrusu. Bunlar belə, mən sağollaşam, xeyrə qarşı deyirəm və aradan çıxmamışdan qabaq. Bir daha Xatun xanımın bir də mahnısına qulaq asaq. Ondan sonra yavaş-yavaş gedək. Bay bay. Bütün sevənlərimə gəlsin. Buyurun. Ama bir